Salam, online dərslərin keçirilməsi üçün Microsoft Office-in bizə təqdim etdiyi Teams proqramından istifadə qaydaları ilə tanış olaq. Bunun üçün hər hansı bir browserə daxil oluruq, məsələn Google Chrome. Və burada 365 Office-ə login oluruq. Sign in, yəni YT. Və burada mailimizi yazırıq. Öz asoyu.edu.az mailimizi. Mən Rıza Səfərov yazıram. Və şifrəmizi daxil edirik. YT vururuq. Profilimiz açıldıqdan sonra burada yes düyməsini vururuq. Profilimiz açıldıqdan sonra sol tərəfdə yuxarıda menu nöqtəsi var, ora daxil oluruq. Və yaxud burada Teams seçirik. Məsələn, burada da ola bilər Teams olsun. Buradakı və yaxud buradakı fərq etmir. Hər ikisindən birinə daxil ola bilərsiniz. Teams bizim qruplarımızdır. Burada Teams bizdə olan qruplardır. Yəni müəllimin öz qrupları. Hər bir müəllimin öz qrupu artıq yerləşdirilib bura. Activity hissəsində ən axırıncı olan əməliyyatlar kimsə nəsə cavab veribsə və yaxud nəsə bildiriş yazıbsa, sizə bildiriş kimi bura gəlir. Chat bölümündə siz tək-tək insanlarla danışa bilərsiniz və yaxud kiçik bir qrup yaradıb, yəni new chat yaradıb, yəni bir chat olur burada. İki nəfərlə birdən və burada adlarını yazırıq. Rıza Dalıbovla Mahir ilə məsələn danışmaq lazımdır. Və s. Adamı seçirsiniz. Sonra chatda ona yazırsınız. Məsələn, Rıza Dalıbova yazır. Test 3 Enter. Bu artıq getdi SMS. Rıza Talıbov bunu görəcək. Ona bura gələcək SMS. Bura. Teams bizim qruplarımızdır. Burada bütün qruplarımız var. Məsələn, mənə lazımdır 666.7-yə ilə danışmaq lazımdır. O zaman bura klik edirik. Və açılır qrupun içi. Burada istədiyiniz adamlarla söhbət eləyə bilərsiniz. Məsələn, bütün qrupla. Tutaq ki, yazırıq salam. Sonra tutaq qrupda Cavid var. Müəyyən bir adama müraciət eləmək istəyirəm. Əsas, yəni ona sözümü bildirmək istəyirəm. Ət işarəsi vurandan sonra adı çıxır və yaxud yazsaz da adı gəlib çıxır bura. Seçirsiniz. Cavid Lələyev. Necəsən? Bu formada. O sizə bura reply formasında buna klik edərək cavab yaza bilər ki, çox sağ olun. Normalda bunu o yazacaq. İndi mən yazdım burada. Amma o yazacaq. Siz bir-birinizi, yəni, hər hansı bir söz bəyənilibsə, onu like edib və yaxud digər emosiyalarla bildirə bilərsiniz. Bir də burada var, belə 3 düymədən ibarət bir menu. Ona vuranda artıq bu çıxır sizdəki sözü dəyişmək lazımdır. Yoxsa, məsələn, çox sağ ol, çox sağ olun yazmalıydı, məsələn. Enter vurdu, söz dəyişmiş oldu. Ola bilər ki, burada yenə bunu vurub mesajı silə bilər və yaxud yeniləyə bilər. Yeniləməyi göstərdik, indi isə silək mesajı. Mesaj silindi. Mesaj silindisə, baxın, mənə Cavid oradan cavab yazıb. Mən un doğuranda mesaj yenidən geri qayıdır. Amma silib və bir müddət buna un doğurmasam, artıq un doğu itəcək. Mən artıq cavabı geri qaytara bilməyəcəm. Amma anında un doğursaz, geri qaytara bilərsiniz.
Məsələn, Cavid salam yazıb. Buna bu emosiyanı veririk və yaxud like emosiyasını veririk. İstənilən emosiyanı verə bilərsiniz. Burada var assignments. Bu barədə növbəti dərsimizdə ətraflı məlumat yazacağım. Bu ev tapşırıqlarının verilməsidir. Sinifləri seçirsiniz və ev tapşırıqlarını verirsiniz. Məsələn, 666 7-yi. Burada artıq ev tapşırıqları veriləcək. Create. Bunu növbəti dərsimizdə göstərəcəm. İndi hal-hazırda dərs necə başlayacaq, onu göstərirəm. Bu kalendara keçid edirik. Burada baş verir bu əməliyyat. Burada kalendar göstərilib, günlər. Bu 5 iş günüdür, workday. Week var, bütün həftə, yəni 7 günümüzü göstərir. Bu da day, gündəlik olaraq sizə göstərəcək. Ayın 29-u, 30-u və yaxud bura vurub buradan baxa bilərsiniz. Qoyuruq work week, 5 gün iş və yaxud week. Məsələn, mən ayın 30-u istəyirəm dərs olsun. Deməli, ayın 30-u səhər saat 8-də dərs olsun istəyirəm. Onun üçün ayın 30-unu seçib səhər 8-ə yaxınlaşıram və bura klik edirəm. Oranı seçəndən sonra dərsin adını yazıram bura. Məsələn, informatika 2. Bu tarixdir. Ayın 30-u 2020-ci il, martda. Saatı buradan təyin edə bilərik. Mənə 8 lazımdır, ona görə qalsın. Təkrarlansın, hər dəfə yoxsa təkrarlanmasın. Xeyr, təkrarlanmasın, çünki hər dəfə yeni dərs yaradacağım zaten. Ama istəsəz təkrarlansın, qoya bilərsiniz, istəyi bizə görədir. Burada isə Add Channel yeni bir qrup əlavə edirəm. Yəni, hansı qrup olacaq dərsim? Bunun için axtarış verirəm. 666.7. Qrupunuz çox ola bilər. Bu axtarış vasitəsilə qrupunuzu rahat tapa bilərsiniz. Seçdiniz və burada General var. Bunu seçirsiniz. Location lazım deyil. Description da istəsəz qoya bilərsiniz, istəsəz qoymazsınız. Send edirik. Send-ə vurduqdan sonra məlumat bura yüklənir. Baxın, hal-hazırda bura yüklənir məlumat. Bu yüklənmə nədir? Zaqruska. Yəni, sizin bütün tələbələrinizə məktub gedir ki, bura bildiriş gəlir ki, ayın 30-u səhər saat 8-də dərs olacaq. Saatını özünüz seçə bilərsiniz sınav vasitəsilə. Məsələn, biri 10-da olacaqdı. 10 mənə lazım deyilsə, onu admit eləyə bilərəm. Bunun üçün cancel vurdum və bu dərs yığışdırıldı, itdi. Bu dərs isə qalıb burada, informatika. Ayın 30-u səhər saat 8-də mən dərsə gəlmək üçün, yəni indi də qoşula bilərəm. İndi qoşulsam orada heç kim olmaya bilər. Olsa-olsa bir nəfər, iki nəfər ola bilər. Amma dərsin əsas vaxtı saat 8-də olacaq. Mən daxil olacağım bura. Burada edit neyisi değişmək lazım olanda içindəki sözü falan. Onda edit nə edirsiniz? Burada istifadəçilərdir. Bu ləğv eləmək üçündür. Ümumiyyətlə dərs olmayacaq. Bu isə dərs başladığı vaxt, yəni ayın 30-u saat 8-də gəlib bunun üstünə sağ düyməni vurub join online edirsiniz. Məsələn, online-a daxil olaq. Burada kamera açılacaq. Sizi başlayacaq çəkməyə. Məsələn, indi hal-hazırda kamera məni çəkir. Buna işarə vursanız, kamera turn off, yəni sönəcək. Bu isə sesimiz yazılır hal-hazırda. İstəsəz sesimizi də mat eləyib bağlaya bilərik yəni. Buradan seçə bilərsiniz ki, hansı neylə getsin sesiniz və yaxud hansı kameradan istifadə olunsun. Məndə məsələn mikrofon trust mikrofonudur. Bu isə hardan çıxsın səs. Məsələn, mən kompüterimdən çıxırım da hal-hazırda. Web kameralarınız varsa daha keyfiyyətli onlardan istifadə edə bilərsiniz. Onları buradan qoşa bilərsiniz. Join now vurduqda isə artıq dərs başlamış olur və siz artıq dərsə girirsiniz. Connecting gedir. Budur. Siz artıq Səfərov Rıza dərsə başlayıb oturmuşuq dərsdə. Burada tarixdir. So, dərs başladı və Cavid Lələyev hal-hazırda buradadır. Qoşulub. Dərsdədir. Salam, salam. Necəsən, Cavid? Allah müəllim.
Bəli, buyur, eşidirik. Burada istəsəz onlara hər hansı bir söz və ya mövzu ata bilərsiniz. Məsələn, bura Versus OneDrive-dan məlumat yükləyə bilərsiniz. Burada smiley'lərdir, gif'tir, emotsadır. Söz yaza bilərsiniz. Hər hansı bir digər məlumatlar lazım olsa, YouTube'dan məsələn link atmaq istəyirsinizsə, o zaman bura daxil olub ata bilərsiniz. Məsələn, ad vuracaqsınız. YouTube'da hər hansı bir məqalə gördünüz və yaxud hər hansı bir video gördünüz, onu bura ata biləcəksiniz. Məsələn, açırıq bir də. İndi YouTube'a vururuq. Burada məsələn tutaq neysə axtarıq. Məsələn, Setup kanal və yaxud digər hər hansı bir şey lazımdır. Biz bilmədim nə axtarım. Burada bu çıxdı. Məsələn, buna vurduz. Bura çıxır əvvəlcə. Sonra göndər vurduqdan sonra artıq kanal qrupda paylaşılır. Həm görünüşcə danışırsınız uşaqlardan, həm də özünüz də videonuzu açsanız, kameranı açsanız. Burada bizi gördüyünüz kimi, burada isə danışan adamlar olacaq. Məsələn, tələbələr. Hansı tələbə danışırsa onun şəkli gəlib düşəcək burada. Yaxşı olar ki, onlara bildirin ki, əgər danışıb bitiriblərsə sözlərini, ondan sonra mikrofonu söndürsünlər. Çünki hər hansı bir ses gələrsə, onlar əsas ekrana çıxmış olacaqlar. Bizim paylaşdığımız artıq burada bəyənildi Cavid Leləyev tərəfindən. İstəsəz burada əlbəttə ki, OneDrive-a daxil olub, məsələn, kompüterdən yükləyə bilərsiniz hər hansı bir məqalə və yaxud dərslik və hər hansı bir şey. Sonra OneDrive-dan yükləyə bilərsiniz. OneDrive açılacaq və sizin öz OneDrive-ınızda olan hər hansı bir dəstək, laboratoriya işi və s. buradan yükləyə bilərsiniz sonra. Üstünə vuracaqsınız, o gedib düşəcək ora. İndi mən onu yükləməyəcəm. Burada var həm də Start Recording. Start Recording ona görədir ki, əgər siz rekordu vursanız və videonu da tutaq ki, açırıq. İndi biz burada görsənirik. Bunlara vuranda ancaq adamları görürsünüz. Kimlər var burada, kimlər yoxdur. Burada chat yaranacaq. Burada isə digər nastroykalardır. Ekranı full eləyəcək, full screen. Keypad-la zəng eləmək üçündür. Məsələn, kiminsə mobilinə zəng eləmək olar. Hal-hazırda bizə bu lazım deyil. Videonu bağlayıram və zapisi vururuq. Started recording. Artıq record gedir. Videoda açsaq bizdə düşəcək videoda. Və stop recording edə bilərik. Stop recording deyəndə, yəni biz bu recordingi nə ki recording aparırdıq, yaxşı olar ki, siz dərsə başlayanda dərsi recordingdən çəkəsiniz, yəni zapisə qoyasınız. Çünki kim dərsə çatdıra bilməyibsə, artıq o stop recording elədiyimiz anda videomuz düşəcək ümumi çata və kim ki dərs vaxtı iştirak edə bilməyibsə, məsələn bunu ad boy eləyək. Dərs bitəndən sonra, ad boy olunandan sonra qiymətləndirmədir. İstəsəz qiymətləndirə bilərsiniz. Bizim çəkdiyimiz o recording start verdiyimiz andan və stop elədiyimiz ana qədər bütün nə ki çəkmişdi qrup formasında o düşəcək ümumi çata. Yəni kim ki iştirak edə bilməyibsə dərsdə artıq onlar bura daxil olub dərsdən sonra dərsdə olan hər hansı bir mövzunu video baxış eləyə biləcəklər. Biraz gözləyək, tam yüklənsin. Bu bir müddət ala bilər, çünki
internet baxımı var, sonra videonun böyüklüğü var. Bu da. Bu artıq dərs yükləndi bura. Dərs yükləndikdən sonra daxil olub bu formada baxa biləcəklər. Burada baxış sayı və like sayı da olacaq. Burada məsələn Cavid'dir. Burada isə mən. Müəllim olacaq yəni burada. Bunlara vuranda ancaq sesimiz də keyfiyyətli formada düşür. Kimlər yoxdur? Burada chat yaranacaq. Burada isə digər nastroykalardır. Ekranı full eləyəcək, full screen. Keypadla zəng eləmək üçündür. Məsələn, kimsə mobillə zəng eləmək olar. Hal-hazırda bizə bu lazım deyil. Bu formada. Dərs bitdikdən sonra da kalendara daxil olub həmin dərsi vaxtından tapıb, yəni lazım olmasa əgər, məsələn buradan sağ düymə ilə cancel vurub silə bilərsiniz. Bugünlük bu qədər. Növbəti dərsimizdə artıq dərslərin digər bölmələri barədə danışarıq.